Hər vaxtınız xeyir, əziz qardaşlar, əziz valideynlər, əziz dinləyicilər. Yəni alkoqolizmlə bağlı mən sizə bir dənə belə bir məlumat verim. Mən özüm vaxtilə alkoqolizmdən əziyyət çəkmişəm, idarə olunmaz həyat yaşamışam. Vaxtilə illüziyalarda yaşayırdım ki, yəni mən neynirəm, mən içirəm. Mən heç nə eləmirəm, heç kimə də dəyib dolaşmıram. Amma reallıq bundaydı ki, alkoqolizm mənim həyatıma vurdu o fəsadlar. Yəni ailəmi itirdim. Sonra karyeramı işdən oldum, yəni idarə olunmaz oldum. Hər şeydə başlayırdım, yəni ətrafımı, yaxınlarımı günahlandırırdım. Problemi maddədə görürdüm. Reallıq burada iş problem mənim düşüncəmdə, mənim davranışlarımda idi. Alkoqolizmi mən hər tərəfli opravdaniya eləyirdim və bildiyim qədər, bacardığım qədər öz xəstəliyimi qoruyub saxlayırdım. Reallıq bundadır ki, xəstəlik məni gətirib o dərəcəyə çıxartmışdı ki, yəni mən artıq başlayırdım həyatımda dibləri yaşamağa, yəni belə deyim də fəsadları yaşayırdım. Yəni bugünkü gündə Allahın böyüklüyünə şükürlər olsun, mən onu sizə bildirmək istəyirəm ki, alkoqolizmdən əziyyət çəkən insanlar illüziya ilə yaşayırlar. Yəni bilirsiniz necə etibar eləyib deyə də bilmirlər. Evdə aldadırlar, manipulyasiya yolları ilə. Yəni deyirlər ki, istədiyimiz vaxtı biz tərgizəcəyik. Vaxt olubdu, tərgizmişəm. Bəli, vaxt olubdu, tərgizibdi. O zamanlar belə deyim də yeni asılılıq formalaşmamışdı. Bugünkü gündə asılılıq formalaşanda o insana illüziya olaraq gəlir ki, mən istədiyim vaxtı tərgizəcəm. Reallıq budur ki, asılılıq artıq formalaşıb və bunun yeganə bir yolu var ki, bugünkü gün siz həkimə getsəz, həkim detoks eləyəcək, həkim nə bilim sistem vuracaq. Amma bundan artıq həkimə deyəndə həkim çiynini çəkəcək. Deyəcək mən nə edə bilərəm? Bunun yeganə yolu yəni reabilitasiya mərkəzidir. Yəni reabilitasiya mərkəzində həqiqətən də bunun yəni tədavisi görünür və bugünkü gündə də mütəxəssislər var. Belə deyim də xidmətçilər var, volontyor personallar var, psixoterapevt, narkoloq, art terapevt, gestalt terapevtlər var. Bu cür mütəxəssislər yəni işləyirlər və asılılığın, belə deyək də, bu asılılığın qarşısını almaqla. Sağ olun.